Şamaxı rayon Qaravəlli kənd sakinlərini isə internet problemi narahat edir. Kənd ərazisində rabitə qovşağı olsa da 50-dən çox ailə uzun illərdir ki, bu sistemdən istifadə edə bilmir. Belə 1-2 ildə də internet bu pandemiya olanla bəri gözləyirik. Hələ bir nəticə yoxdur, bəli. Bizim gələcəyin əsgərləri, gələcəyin müəllimələri, gələcəyin həkimləri hamısı distans vəziyyətdə çətinliklə uğurlaşır internetə görə. Qaravəlli kəndə ərazisində bir ədəd qovşaq olduğundan kəndin yarısı ev telefonundan və Wi-Fi-dan istifadə edə bilir. Geri qalanlarsa əlləri havada dalğa axtarışındadır. Bir neçə müddət öncə dərslərin onlayn keçirildiyi ərəfələrdə kəndin uşaqları demək olar ki, tədris prosesində iştirak edə bilməyib. İndiki dövrdə internet mütləq lazımdır. Çox əziyyət çəkirik, deyirsiniz, nəsiz. Əlaqə saxlaya bilmirik qohumlarla. İnternetimiz yoxdur. Problemdir da bunlar hamısı. Müəllim tapşırıq verir. Uşaqlardan geri qalır. İnternetdə olanlar hamısı keçir. Yəni bizim məhəllədə, yəni 3 ildən çoxdur müraciət eləmişik, bizim müraciətə baxılmır. Bizim ev telefonumuz yoxdur, çətinlik çəkirik. Uşaqlar dərs keçəndə də internetimiz yoxdur. Və ona görə xahiş edirik ki, bizə internet çəkilsin. Qızım oxuyur 9-cu sinifdə, oğlum oxuyur 5-ci sinifdə. Onlayn dərslərə getdi, atam evində qoşuldu. Qarda, yağışda, istidə, səhər tezdən saat 6 tamamda dururdum, buradan aparırdım atam evinə onlaynla dərsə qoşulmağa. Sakinlərin sözlərinə görə dəfələrlə bu problemlərlə bağlı rəsmi qurumlara müraciət olunub, ancaq problem həllini tapmayıb. Ölçüb biçiblər 2019-cu ilin mart ayının ortaları olardı, 10-15-i arası olardı, ölçüb biçib. O gündən bu günə dəfələrlə mən rabitə qovşağının rəisinin və mavinlərin yanında olmuşam. Hətta mənə bildirirlər ki, get aparatımız gələndə gələcək. İnternetdə əziyyət çəkirik. Tamamilə çox əziyyət çəkirik. Dəfələrlə müraciət eləmişik. Bir çox yerlərə təşkilatlara müraciət deyiblər çəkəcək. Olacaq. Yaxın vaxtda olacaq, ancaq hələ gözləyir gəlib çıxmır. Tək Şamaxının Qaravəlli kəndi deyil, bir çox ucqar kəndin sakinləri də telefon xəttinin və internetin olmamasından əziyyət çəkirlər. Məktubumda Şamaxıda ümumiyyətlə telefon xətti çəkilməmiş kəndlərin siyasını bir yazdım və hansı kəndlərdə ki telefon xətti var, amma internet zəif işləyir, onları da ayrı siyahıda göstərdim ki, və bu hər iki problemin həllinə köməkli göstərsinlər və orada müsbət cavab gəldi ki, yəni telefon xətti çəkilməyən kəndlərin telefonlaşdırılması, belə deyək, 2022-ci ildə nəzərdə tutulub və onlar həyata keçiriləcək. Məsələ ilə bağlı Şamaxı telekommunikasiya qovşağındansa bildirildi ki, kənddə yaşayış səviyyəsinin artdığı üçün uzun illər öncə çəkilən rabitə qovşağında artıq yer yoxdur. Ancaq hazırda telekommunikasiya qovşağının xidməti ərazisində infrastruktur yenidən qurulur. Yeni layihəyə əsasən ilin sonuna kimi Şamaxının bütün ərazisi yüksək sürətli internetlə təmin olunacaq. Pərvanə Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.